Salam kanalımın əziz izləyiciləri, bugün mən sizə pomidorun qışa ən asan usulla marinə edilməsini göstərirəm. Burada bankalar sterilizə olunub, pomidor yuyulub, tərtəmiz bankalar gördüyünüz kimi tərtəmiz yuyulub. Qaynar suyun içində qaynatmışam, sterilizə eləmişəm. Pomidorlar elə bir həm balaca var, həm böyük. Bax burada... İlk öncə bankalara biz təmizlənmiş sarımsaqdan yığırıq. Soyursuz, təmizləyirsiz, yuyursuz sarımsağı və hər bankaya 2 dənə, 3 dənə zövqə uyğun. Burada dəfnə yarpağıdır. Hər bankaya 2, 1 yaxud 3 dənə ata bilərsiniz. Bu bankanın iriliyindən, böyüklüyündən asılıdır. Bu, deməli, buna duşüstü perit deyirlər rus dilində. Odur, hər bankaya mən 2-2 atıram. Bütün marketlərdə var, üstünə yazılıb duşüstü perit. Yəni, çox gözəl dad verir. Bu, xardal toxumudur və şüyüd toxumudur. İkisinin qarışığını, bax, belə əlavə edirəm bankalarımıza. Hər bankaya yarım çay qaşığı. Burada məndə deməli litr yarımlıq bankalardır gördüyünüz kimi. 1 litrlik və 2 dənə 2 litrlik bankadır. Bu qara dənəvər istiyotdur. Mən əlavə eləyirəm. Hər bankaya bax belə yarım çay qaşığı əlavə eləyə bilərsiniz. Yəni hər şey zövqə uyğundur. Zövqünüz necə istəyirsə, nə qədər istəyirsə o qədər də əlavə eləyə bilərsiniz. Burada məndə quru şüyüddür, onu əlavə eləyirəm hər bankaya. Bu da zövqə uyğun, kim istəyirsə, xoşluyursa çox, yaxud az, mən hərəsindən gördüyünüz kimi az-az əlavə eləyirəm. Bu isə təzə balqar biberidir hər bankaya. Bu pomidor təsəvvür edin ki, ən... gözəl, dadlı, tamlı bir pomidor alınır. Bax, belə bu balaca bankalara mən ilk öncə xırdaları yığıram, balaca pomidorları. Litr yarımlıq bankalara isə biraz böyük olan pomidorları yığacam. Bankaları ağzına kimi, bax, belə pomidorla doldururuq. Pomidorun onu da sizə deyim ki, saplaqlarını təmizləyə də bilərsiniz. Yəni, saplaqlı da saxlaya bilərsiniz, heç bir problem yoxdur. Və məndə biraz dəfnə yarpağı qalmışdı. Mən üzərinə yenə biraz qoyuram dəfnə yarpağı. Hərəsinə bir dənə. Bu duzdur. Deməli, mən litr yarımlıq bankalara gördüyünüz kimi bir xörək qaşığı tökürəm duzdan. Bu sırf turşular üçün olan duzdur. Mağazalarda satılır. O duzdan istifadə edin. Yəni iri duzdur. Və litrlik bankalara isə yarım qaşıq. Mən yarım xörək qaşığı. Bax burada göstərirəm. Görürsünüz yarım xörək qaşığı. Bu duzdan tökürük. 2 litrlik balonlara isə bir xörək qaşığı yarım tökürük bu duzdan. Yəni, bütün bankalara bax belə duzla duz əlavə edirsiniz. Burada şəkər tozudur. Deməli, litr yarımlıq bankalara mən gördüyünüz kimi yarım xörək qaşığı əlavə eləyirəm. 1 litrlik bankalara isə xörək qaşığının ucunda əlavə eləyirəm şəkər tozunu. Və beləliklə, bütün bankalara həm duz, həm şəkər tozu əlavə eləyirəm. Onu da istədiyim ki, mən... Yəni, göstərdiyim o pomidor ki, var idi. Onlardan 26 banka alındı məndə. Bu isə 70%-li essensiyadır. Gördüyünüz kimi, litr yarımlıq balonlara mən
bir çay kaşığı, bir litreye ise demeli yarım çay kaşığı. Yani bir çay kaşığını doldurup 2 litrelik bankaya əlavə edirəm. 2 litrelik balona ise çay kaşığı yarım. Ve sonra hamısının kapağını bak belə örtün, çünkü esinti uça bilər ve onda sizin turşularınız çok da yaxşı alınmaz. Burada mən deməli artık kaynar su kaynaya kaynaya əlavə edirəm. Bak hissə isə az az dökürəm ki pomidorlar yaxşı deməli marina olunsun. Həm banka qızsın, həm pomidorlar isti suyun təsirindən biraz yana pişmiş kimi olsunlar. Ona göre suyu hissə isə bak belə az az əlavə edirəm. Yani bak böyle gösterdiğim kimi videoda siz de kaynayan suyu bak böyle hisse yani bir defeye bir balona suyu dökmek lazım değil. Bu cür hisse ise əlavə eləyin ve balonları ağzına kimi doldurursunuz suyla ve kapakları kip bağlayırsınız. Kip bağladıktan sonra ben bunları demeli İsti adyalın üstüne yığıb, üstünü de iki kat yun adyallarla örtürəm. Bu 2 sutka tam isti adyalın altında yavaş yavaş özü sterilize olur ve kışa çok güzel şekilde kalır. Ne atmır, ne harab olmur, ne hiçbir problem olmur ve onu da istediğim ki bu üsulla hazırlanan pomidorun dadı hakikaten çok muhteşem olur. Eğer yadınızdadırsa, evveler bulgar biberleri olurdu esterinin vaxtında. Tam o pomidorların, bağışlayın, bulgar pomidoru, mən səhv dedim. Bulgar pomidorları, yani sırf onun dadını verir. Bak bu pomidorlar bu üsulla bağlanan. Yani kanalda mən sizə digər üsulla pomidorları necə qışa hazırlayıram. Onları da göstereceğim, assortilər. Ona göre kanala abunə olun. Yani şərh yazın, like koyun ki kanal inkişaf eləsin. Kanal artsın YouTube'da ve mən sizə bütün bildiğim öz sirlerimi öğretebilirim. Bildiğim bütün üsulları size gösterebilirim. Onu da deyim ki, kanalıma yazılan herkese mən önceden öz minnettarlığımı bildiririm. Kanalıma destek olanlara da öz minnettarlığımı bildiririm. Görürsünüz, bak burada yine de mən suyu hisse hisse bankalara tökürəm. Sonra biraz elə bir bankaları belə karıştırın ki, içinde duz ve şeker tozu həll olsun. Görürsünüz, bax belə gözəl şekilde marina olunmuş, bax belə pomidorlar elde olunur bu üsulla. Kanalı izlediğiniz için bir daha teşekkür. Çok sağ olun benim aziz izleyicilerim.